Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəzər xəbərin bugünü olan ilk buraxılışı ilə qarşınızdayıq. Azərbaycanda akreditə olunmuş diplomatik korpusun nümayəndələri bugün Şəhidlər Xiyabanını ziyarət edib. Diplomatlar Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərin xatirəsini hörmət və ehtiramla yad edib, məzarları üzərinə qərənfillər düzüblər. Qeyd edək ki, 20 yanvar faciəsindən 36 il ötür. O tarih Azərbaycanın milli hükümetinin oluşması ve bugünlere erişmesi açısından son derece önemli ve anlamlıdır. Bugün 2020 Karabağ Savaşı sonrasında da kendi egemenliğini tamamen ülke genelinde berpa ederek o şehitlerimizin arzusunun yerine getirildiğini düşünüyorum. Biz onlara çok şey borçluyuz. Onların hepsine Cenab-ı Allah'tan rahmet diliyoruz. Sabah metro gücləndirilmiş rejimdə çalışacaq. 20 yanvar ümumxalq hüzn günü ilə əlaqədar Bakı metropoliteninin iş rejimi dəyişdiriləcək. Bildirilib ki, anım tədbirlərinin keçiriləcəyi 20 yanvar həmçinin Şəhidlər Xiyabanından ən yaxın ərazilərdə yerləşən İçəri Şəhər və Elmlər Akademiyası stansiyalarında xüsusi nəzarət mexanizmləri tətbiq ediləcək. Qeyri-iş günü olsa da metropoliten gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək və qatarların hərəkət qrafiki dəyişdiriləcək. Xəttə buraxılmaq üçün ehtiyat qatarlar hazır saxlanılacaq. Davam edirik. İspaniyanın Malaga şəhərindən Madridə gedən yüksək sürətli qatar relsdən çıxaraq başqa yola keçib və qarşıdan gələn qatarla toqquşub. Qonşu yolda hərəkət edən ikinci qatar da toqquşmadan sonra relsdən çıxıb. Son məlumatlara görə ağır qəza nəticəsində 39 nəfər ölüb, daha 75 nəfər isə xəsarət alıb. Ölənlər arasında qarşıdan gələn qatarın maşinistinin də olduğu bildirilir. 25 nəfərin vəziyyətinin ağır olduğu qeyd edilir. İspaniya mətbuatının yazdığına görə iki qatarda təxminən 400 sərnişin olub. Hadisənin baş vermə səbəbi hələlik bəlli deyil. Faktla bağlı araşdırma aparılır. Xarici İşlər Nazirliyi İspaniyada baş verən qatar qəzası ilə bağlı başsağlığı verib. Bu barədə Xarici İşlər Nazirliyinin X hesabında paylaşım edilib. İspaniyanın Cordoba şəhərində baş verən və çoxsaylı insan tələfatına, eləcə də çox sayda insanın yaralanmasına səbəb olan faciəvi qatar qəzası xəbəri bizi dərindən kədərləndirdi. Həlak olanların ailələrinə və İspaniya xalqına dərin hüzünlə başsağlığı veririk. Xəsarət alanlara şəfa diləyirik deyə məlumatda qeyd olunub. Davam edirik. Ödənişli yollarda sürət həddi müəyyənləşir. Bu, Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin bugün keçirilən iclasında müzakirəyə çıxarılan yol hərəkəti haqqında və avtomobil yolları haqqında qanuna təklif olunan dəyişiklikdə öz əksini tapıb. Layihəyə əsasən mini avtomobilləri və icazə verilmiş maksimum kütləsi 3,5 tondan artıq olmayan yük avtomobilləri üçün ödənişli avtomagistrallarda saatda 130 km-dən çox olmayan sürət həddi müəyyənləşir. Digər avtobuslar yedəyində qoşqu aparan mini avtomobilləri, icazə verilən maksimum kütləsi 3,5 tondan artıq olan yük avtomobilləri üçün isə ödənişli yollarda sürət həddi saatda 90 km-dən çox olmamalıdır. Qeyd olunur ki, M1 Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil yolunun Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayaraq tikilən yeni avtomobil yolunun 129 kilometrlik hissəsinin ödənişli yol kimi müəyyən edilməsinə dair tədbirlər haqqında Nazirlər Kabinetinin 2023-cü il 5 sentyabr tarixli 309 nömrəli qərarı qəbul edilib və layihədə ödənişli avtomagistrallarda sürət həddinin ayrıca tənzimlənməsi məqsədi ilə yaşayış məntəqələrindən kənarda mini avtomobilləri və icazə verilmiş maksimum kütləsi 3,5 tondan artıq olmayan yük avtomobilləri üçün sürət həddinin saatda 130 km-dən, digər avtobuslar yedəyində qoşqu aparan mini avtomobilləri, icazə verilən maksimum kütləsi 3,5 tondan artıq olan yük avtomobilləri üçün isə saatda 90 km-dən çox olmayan həddə müəyyən edilməsi təklif olunur.
Gömrükçülər qaçaqmalçını saxlayıblar. Xüsusi üsulla gizlədilmiş 39 kiloqramdan artıq heroin aşkar edilib. Naxçıvan Baş Gömrük İdarəsi əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində xüsusilə küllü miqdarda narkotik vasitə aşkar edilərək qanunsuz dövriyyədən çıxarılıb. Culfa Gömrük postunda Azərbaycandan tranzit keçməklə İrandan Polşaya plastik üzlük lövhələr yükü aparan nəqliyyat vasitəsi gömrük yoxlamasına cəlb edilib. Yoxlama zamanı nəqliyyat vasitəsindəki plastik üzlük panellərin içərisinə malların aşkarlanmasını çətinləşdirən üsullardan istifadə edilməklə yerləşdirilərək sıxışdırılmış 780 ədəd paketdə ümumi təmiz çəkisi 39 kiloqramdan çox narkotik vasitə, heroin aşkar edilib və faktla bağlı araşdırma aparılır. ...2025-ci ildə Ukraynadan Azərbaycana reabilitasiya üçün 4 qrup olmaqla 132 uşaq gəlib. Bu sözləri Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov qurumun 2025-ci ilin yekunlarına dair keçirilən mətbuat konfransında deyib. Onun sözlərinə görə uşaqlar Bakı və bölgələrdə bir sıra qrup terapiyaları, meditasiya və yoga məşğələləri, psixososial təlimlər, milli mətbəxlə tanışlıq və digər ustad dərslərinə cəlb olunublar. İdarə heyətinin sədri ötən il penitensiar müəssisələrdə cəza çəkmədən azad edilmiş 480 nəfər qiymətləndirmə prosesinə cəlb olunduğunu da bildirib. 2019-cu ildən bugünədək 818 uşaq övladlığa verilib. Onlardan 412-si oğlan, 406-sı qızdır. Vüqar Behbudov bu ilin qarşıdakı hədəflərindən də danışıb. Xidmətlərin əhatəsinin genişlənməsi, ünvanlığının və keyfiyyətli xidmət əlçatanlığının təmin edilməsi istiqamətli işlər həyata keçirilir. Əhalinin göstərilən xidmətlərdən məmnunluq səviyyəsinin, həssas əhali qruplarının göstərilən xidmətlərin kəmiyyət və keyfiyyətin artması bizim üçün çox vacibdir. Sosial xidmət mərkəzlərinin şəbəkəsinin genişləndirilməsi hazırda əsas prioritet məqsədlərimizdəndir. Agentliyin əlilliyi olan şəxslərin peşə reabilitasiya mərkəzinin fəaliyyətinin genişləndirilməsi 2026-cı ildə qarşıda duran hədəflərdəndir. Belə ki, mərkəzdə daha 2 peşənin imtiyazlı şəxslərə öyrədilməsi nəzərdə tutulmuşdur. Şiddətli geomaqnit qasırğası gözlənilir. Bu barədə Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasından məlumat verilib. Bildirilib ki, 18 yanvarda Günəşdə baş vermiş alışma nəticəsində yaranmış tac kütlə atılmalarının 20 yanvarda yerə çatacağı gözlənilir. Bununla əlaqədar güclü geomaqnit qasırğasının baş verməsi ehtimal olunur. Yolların qardan və buzdan təmizlənməsi istiqamətində işlər davam etdirilir. Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə dağlıq və dağətəyi ərazilərdən keçən Respublika və yerli əhəmiyyətli avtomobil yollarında yolun hərəkət hissəsindən qarın təmizlənməsi və buzlaşmaya qarşı qabaqlayıcı tədbirlər fasiləsiz şəkildə gecə boyu və səhər saatlarında həyata keçirilib. Qarın intensiv yağdığı, eləcə də buzlaşmanın yarandığı ərazilərə xüsusi texnikalar, qar təmizləyən maşınlar, duz, qum səpən avadanlıqlar, eləcə də kifayət qədər canlı qüvvə cəlb olunub. Görülən tədbirlər nəticəsində nəqliyyat vasitələrinin təhlükəsiz və fasiləsiz hərəkəti təmin edilib, yolların bağlanmasının qarşısı alınıb. Davam edirik. YPG-SDQ koalisiyasının komandiri Mazlum Abdi təşkilatın dağılmayacağını bəyan edib. Onun sözlərinə görə YPG-SDQ parçalanmayıb və məğlub olmayıb və dırnaqarası ərazilərini müdafiə etməyə davam edəcək. Bu arada SDQ-YPG qruplaşması Mazlum Abdinin elan etdiyi atəşkəs çağırışına əməl etməyərək Əl-Şəddadi şəhərini ələ keçirib. Baş verən toqquşmalar nəticəsində mülki əhali arasında ölənlərin sayı 300 nəfəri ötüb. Suriya lideri Əhməd Əl-Şara da ölkənin şimal-şərqində atəşkəs elan edib. Əl-Şara vurğulayıb ki, Suriya dövləti vahiddir və SDQ ilə bağlı bütün həllini tapmamış məsələlər nizamlanacaq. Qeyd edək ki, Suriya ordusu artıq Rakka şəhəri və Deyrizor vilayətini tamamilə YPG-SDQ-dən təmizləyib. Belə hörmətli tamaşaçılar, saat xəbərlərini təqdim etdik. Saat 18-də isə yenidən görüşəcəyik.